Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. A TV-də yayımlanan Pisimlə sən proqramında qadınlar arasında dava düşüb 32 gün az xəbər verir ki, Samirə adlı qadın 16 yaşlı qızının evdən qaçdığını deyərək felə şə gəlib. Canlı yayım zamanı aparıcı Zaur Baxşalıyevə görüntülü sək gələrək qızın tapıldığı deyilib. Həmin an studiyada olan Samirə və digər Aybəniz adlı qadın arasında mübahisə düşüb. Bir-birinə hücum edən qadınları studiyadakılar ayırıb. Bunun ardından Samirənin ürəyi gedib.